Dnepropetrovsk vilayətinin Krivoy Rog şəhərində Rusiya qoşunları hidrotexniki qurğular və nəqliyyat infrastruktur obyektlərinə zərbələr endirib. Bu barədə Dnepropetrovsk vilayət hərbi administrasiyası məlumat yayıb. Rusiya tərəfinin Krivoy Roga X-22 tipli 8 qanadlı raket atdığı bildirilir. Hücum nəticəsində şəhərdəki su bəndi zədələnib. Nəticədə bəzi yerlərdə daşqınlar qeydə alınıb. Su təchizatında da problemlər yarandığı bildirilir. Ukrayna prezidenti Volodymyr Zelenski ənənəvi video müraciətində Krivoy Rogu olan raket hücumunu şərh edib. O bildirib ki, Rusiya tərəfi əhali arasında təşviş yaratmağa, insanları susuz və işıqsız qoymağa çalışır. Onları ədalətli cavab və cəza gözləyəcəkmi? Şübhəsiz ki, bəli, deyə Ukrayna lideri vurğulayıb. Zelenski Rusiya hərbçilərini təslim olmağa çağırıb. Bu arada Volodymyr Zelenski'nin olduğu avtomobil Kiyev'də yol qəzasına düşüb. Zelenski'nin mətbuat katibi Sergey Nikiferovun sözlərinə görə dövlət başçısının avtomobili digər minik avtomobili ilə toquşub. Ukrayna liderinin həkim müayinəsindən keçdiyi və ciddi xəsarət almadığı bildirilir. Digər avtomobilin sürücüsünə də tibbi yardım göstərilib. Xəbər Əliyeva, Lalə Məmmədova, ASTV Xəbər.